Salam dostlar, bu videoda siz son günlerde trende çevrilen Ken ve Barbie'nin kalmaqallı ve cinayetlerle geçen hayat hikayesine şahit olacaksınız. İlk önce bu cür videoları beğenirsiniz, kanala abone olup bildirişleri açmağı ve videoları da izledikten sonra beğenmeyi unutmayın. Carlo Homolka ve Paul Bernardo, yani diğer adlarıyla Barbie ve Ken, dünya cinayet tarihine herkesten daha pis heriflerle geçtiler. Onlar törettiği her cinayeti video kamera vasıtasıyla qeyd aldılar. Bütün videoları en ince detalına kadar çekirdiler. Carlo Homolka 1970-ci ilde Toronto'da dünyaya geldi. Özüyle birlikte iki bacısı da var idi. Anası Kanadalı xestəxana idarəçisi, atası ise Çexoslovakiyadan köçeden bir portret satıcısıydı. Carlo'nun uşaqlıq illeri yaxşı keçirdi. Her cür Barbie gelincilerine sahip idi. Etrafta ağıllı kız kimi tanınsa da özünü beğenen tarafı da var idi. Ona göre de insanlara biraz yukarıdan aşağı bakırdı. Bu sebepten ona şehzade deyirdiler. Carlo orta mektebde sinifin en güzel kızıydı. Hem ağıllı hem de güzel olması onu meşhur etmişti. Tabii ki bu meşhurluk onun cinsi hayatını da harekete getirmişti. O testte sevgili değişirdi. Hatta bir defa 17 yaşında olarken sevgilisinin arkasınca Kansas şehrine bile gitti. Maraqlıdır ki Carlo geleceğinde dedektiv olmak istiyordu. O büyüyende neyinki dedektiv olacaktı, hem de dedektivleri öz izine salan biri olacaktı. En çok okuduğu kitablar arasında cinayet kitabları var idi. Bundan əlavə zengin bir adamla evlenmek onun diğer böyük ideallarından biriydi. O ve grupu birbiri için bile bir sevgili aktarmaya başladı. Onun diğer serial katiller kimi pis geçmişi yok idi. Başına pis heçine gelmemişti. O sadece erköyün bir kızıydı. Carlo ve dostları 1987-ci ilde bir heyvan nümayişi için Toronto'ya gittiler. Akşam burada eğlendikten sonra kalacakları otele kayıtmışdılar. Gece yarısı acıdırda foyeye inip yemeye bir şey almağı düşünüldü. Otelin foyesinde hayatını tamamıyla değiştirecek biriyle tanış oldu. Bu Paul Bernardo idi. Paul Bernardo da Carlo kimi imkanlarla da doğulmuştu. O Carlo'dan 6 yaş büyük idi. Atası muhasib, anası ise evdar kadın idi. Valideynlerinin de maddi vəziyyəti yaxşıydı. Ancak onlar da əxlaqi tərəfdən problemliydiler. Ata Kart kızını daim istismar edirdi. Hətta bu məhəllədə də eşidilmişdi. Paul Carlo'ya görə pis ailədə yaşayırdı. Anası tez-tez depresiyaya düşürdü. Paul da daim bu ev mühitindən sıxılır və evdən qaçırdı. Günlərlə evə qayıtmırdı. Qaydanda isə heç kim ondan harada olduğunu soruşmurdu. Bu cür ətraf mühit təsirlərindən əlavə Paul'un bir də anadan gəlmə beyin problemi var idi. Yanlış doğuş sebebiyle beyni bir müddət oksigen almamışdı ve bazı beyin funksiyaları problemliydi. 5 yaşına kadar danışabilmemişti. O bundan sonra da iller boyu kekeleyen biri kimi danışacaktı. Paul Bernardo'nun yaşadıkları bununla bitmeyecekti. Anası depresiyadan çıkabilmir, oğluna karşı cehennemden çıkan alçak kimi ifadeler işledirdi. En pisi ise o Ted Bundy kimi keçmişinin aslında farklı olduğunu öğrenmişti. Ted Bundy de uzun iller anasının bacısı olduğunu zannederek yaşamıştı. Anası bir gün Paul'a atasının başka biri olduğunu deyir. Bu vəziyyət Paul Bernardo'ya çok təsir edir. İllerdir atası olduğunu düşündüğü kişinin aslında atası olmadığını öğrenmek çok çetin idi. Paul Bernardo travmalarla büyüyordu. Lakin eyni zamanda fiziki görünüşü de çok cəlbedici olurdu. Orta məktəbdə atletik, yaraşıqlı bir gəncə çevrilmişdi. Məktəbdə yay düşərgəsində bələdçi işləyirdi. O mehriban və mülayim bir insan idi. Ümumiyyətlə, ən çox uşaqlara kömək edirdi. Əgər o günün adamlarına gələcəkdə Paul'un pis işlərə qarışacağını desəydilər, heç kim buna inanmazdı. Əlbəttə onun qadınların alt paltarına olan marağı da heç kimə məlum deyildi. Bu onun qaranlıq tərəfiydi. Qaranlıq tərəfi daha da büyüyecekti. Paul 19 yaşında olanda atası kimi mühasib olmaq için Toronto Universitetine gitti. Burada məktəb pulunu karşılamaq için
qeyri-qanuni sigaret sataraq illegal dünyaya daxil olmağa başladı. Bu qeyri-qanuni dünyada daha da böyüməyi hədəflədiyi dövrdə oteldə Karla ilə qarşılaşdılar. Foyedə 23 yaşlı sarışın gözəl Karlanı görür və ondan çox təsirlənir. Onun yanına gedib söhbət etməyə müvəffəq oldu. Karla da qarşısındakı yaraşıqlı və özünə güvənən bu adama heyran olmuşdu. Tez bir zamanda özlərini yataqda tapdılar. İkisi bir-birindən çox təsirlənmişdi. Paul Bernardo Karlanın axtardığı əxlaqi hissləri olmayan bir insan tipi idi. Ona görə də onların fikirləri bir-birinə tam uyğun gəlirdi. Bu onu daha da sevindirirdi. Paul da özü kimi birini tapmışdı. İstədiyi sərtlikdə cinsi əlaqəyə girə bilirdilər. Karla evə qayıtdıqdan qısa müddət sonra Paul Bernardo onun yanına getdi. Anası və atası ilə tanış oldu. Ailə də qarşılarındakı yaraşıqlı gəncə heyran olmuşdular. Cazibədarlığı ilə insanlara heyran edən Paul münasibətləri sürətlə inkişaf etdirirdi. Paul cinsi əlaqə zamanı Karlanı təhqir edir, bağlayır və bəzən onu elektrik naqili ilə boğmağa çalışırdı. Qəribədir ki, bu Karlanın da xoşuna gəlirdi və bir ildən sonra evlənməyə qərar verdilər. Karla Paul Bernardo'ya həddindən çox aşiq idi. Etdiyi hər şeyi qəbul edildi. 1989-cu ildə Karla orta məktəbi yenicə bitirmişdi. O, universitetə daxil olub polis olmaq istəyirdi, lakin Paul buna icazə vermədi. Karla üçün polis işinin təhlükəli olduğuna inanırdı. Sonralar Karla bir baytarla işləməyə başladı. Bernardo qanundan kənar bir adam olduğu üçün sevgilisinin qanunları təmsil edən biri olmasını istəmirdi. Çünki siqaret qaçaqmalçılığı biznesini artırmışdı, artıq bu işi davamlı bir iş olaraq görürdü. Bu arada 1987-88-ci illər arasında Karlanın ailəsi ilə birlikdə yaşadığı ərazidə cinsi zorakılıq cinayətlərində də artım olmuşdu. Hücumun səbəbkarı heç vaxt tutulmurdu. İllər sonra bu hərəkətlərin arxasında Paul Bernardo'nun ola biləcəyi üzə çıxacaqdı. 1990-cı ildə bu qəribə cütlük nişanlandı və bir il sonra toy etməyə qərarına gəldilər. Bu arada Bernardo Karlanın bacısı Temi'yə heyran olmağa başlamışdı. Temi də artıq yaraşıqlı yeznəsini sevirdi. Amma böyük bacısının yanında olduğu üçün bunu göstərməməyə çalışırdı. Bernardo getdikcə ona daha çox alüdə olmağa başladı. O Temi ilə yatmağı hər şeydən çox istəyirdi. Paul Bernardo nişanlısı Karla'ya bacısının paltarlarını geyindirib cinsi əlaqədə olurdu. Karla vəziyyətdən xəbərdar idi, lakin səsini çıxarmırdı. Bacısının kimsəsiz bir vaxtda Paul tərəfindən təcavüzə məruz qalacağından qorxurdu. Ən azından bu yolla nişanlısını nəzarət altında saxladığını düşünürdü. Təbii ki, bu o qədər də asan olmayacaqdı. Paul sərhəd tanımayan bir insan idi. Karlana daim bacısı ilə yatmaq istədiyinə təkid edirdi. Bu istək bir müddət sonra aralarında fikir ayrılığına səbəb olsa da, Karla Homolka 1990-cı ilin dekabrında bunu qəbul etməli oldu. Ən azı onun nəzarəti altında bu olub bitməli idi. Karla Paul Bernardo'nun yanına gedərək bacısını ona yeni il hədiyyəsi kimi təqdim edəcəyini söylədi. Bu zaman Bernardo özünə yeni fantaziya tapmışdı. Yeni video kamera almışdı. Bu yolla onların münasibətlərini videoya çəkə biləcəkdi. Bu videolar illər sonra məhkəmədə görünəcəkdi. Bacısını və nişanlısını yatağa salmağın yolunu, bacısını dərmanla yatırmaq olduğunu tapdı. Bir gün Paul evə gəldikdə, ailə yuxuya getdikdən sonra Karla baytardan aldığı yuxu mayesi ilə bacısını yatırtdı. Sonra qızı öz yataqlarına apardılar. Burada da Paul Bernardo'nun əlindəki kamera ilə hər bir iyrənclik bir-bir qeydə alındı. Temi hər şeydən xəbərsiz çarpayda huşsuz vəziyyətdə uzanmışdı. Bir müddət sonra qızın nəfəs almadığını anladılar. Verdikləri gicərləndirici mayədən qusmuş və boğularaq həyatını itirmişdi. Təşvişə düşən cütlük dərhal qızı evin qonaq otağına qaytarıb təcili yardım çağırır. Temi gecə xəstəxanaya aparılsa da o artıq dünyasını dəyişmişdi. Qısa araşdırmadan sonra polis şübhəli heç nə aşkar etmədi. Homolka ailəsi evdə yad olan Paul ilə bağlı sual verəndə onu çox yaxşı müdafiə etdi. Cəsəd üzərində yarılma aparıldığında şübhəli ölüm olmadığı üçün
yarılma da teferruatlı şekilde edilmemişti. Sadece kızın kanunsuz maddelerden istifade edip etmediğini öğrenmek için baktılar ve hiçbir netice olmadı. Patoloji test, kedici maddeyle bağlı araştırma aparmadığı için mahkeme ekspertleri bundan habersiz kaldılar. Eğer onun cansız bedeni haradasa tapılsaydı, o zaman bakabilirdiler. Ancak kızları aile evinde öldükten sonra Homolka ailesi hemşe ailenin etrafında olan Paul Bernardo tarafından narahat olmağa başladı. O heç vaxt Karlanı tək qoymurdu. Həmişə onun yanında olurdu. Ailəyə qızlarıyla danışmağa imkan vermirdi. Qızın əvəzinə özü cavab verirdi. İş bu həddə çatanda Bernardo'dan evdən çıxması istənildi. Karla nişanlısının evdən qovulması ilə ailəsinə əsəbləşir və özü də evi tərk edir. Amma bu cütlüyün münasibəti normal münasibət kimi deyildi. Karlanın tanıdığı Bernardo'nun çöldə qadınlara cinsi təcavüz etmək hərəkətləri davam edirdi. O evdən çıxır, öz təcavüzlərini edib evə qayıdır və bunları Karlaya danışırdı. Bundan əlavə Paul Karlanı hər gün döyürdü. Amma bütün bunlar davam edərkən, hələ də bu adamla evlənmək fikrindən yayınmırdı. Daha da pisi, bir gün əvvəl o Bernardo'ya baytar evində işləyərkən tanıdığı 15 yaşlı qızı hədiyyə etmişdi. O Bernardo'ya zəng vurmuş və bacısı ilə etdiyi kimi içkisinə yuxu dərmanı tökdükdən sonra ona sürpriz etdiyini söyləmişdi. Yenə də hər şey kamera qarşısında edildi. Bu dəfə o yuxu dərmanının düzgün dozada vurmuşdu. Qız səhər yuxudan duranda axşam baş verənlərdən xəbərsiz halda evdən çıxmışdı. Sadəcə xəstə kimi görünürdü. Bir neçə gün sonra Paul yenə küçələrə çıxır. Bu arada gecə saatlarında bir evin bağçasında tək oturan Leslie adlı qız onun diqqətini çəkir. Leslie həmişə evdən qaçan bir qız idi. O həmin gecə evdən qaçmışdı, lakin ailəsi kilidi dəyişdiyi üçün evə girə bilməmişdi. Bağda oturub səhərin açılmasını gözləyirdi. Gecənin qaranlığında Paul Bernardo göründü. Bernardo əvvəlcə qızla qısa söhbət edib, sonra onu maşınına dəvət etdi. Leslie də bunu qəbul etdi. Maşına minəndə o həqiqətən bir şeydən şübhələndi və qapının açıq qalmasını istədi. Lakin Bernardo buna qısa müddət icazə verdi. Yanındakı bıçağı götürüb onun boğazına dayadı və qapını bağlamağı xahiş etdi. İstədiyini etsə sağ qala biləcəyini söylədi. Sonra Leslie'ni Carla ilə yaşadığı evə apardı. Təbii ki, kamera çəkilişi yenidən başlamışdı. Ertəsi gün Carla valideynlərini evinə şam yeməyinə dəvət etmişdi. Leslie'dən qurtulmalı idilər. Bernardo Leslie boğulana qədər boynunu elektrik naqili ilə sıxdı. Daha sonra qızı evin zirzəmisinə endirərək 10 parçaya böldü. O kənardan aldığı sementlə parçaları beton bloklar halına gətirdi. Daha sonra Carla ilə maşına minərək beton blokları ilk romantik gecələrini keçirdikləri Gibson gölünə atdı. Son hadisədən düz 2 həftə sonra Carla və Paul nəhayət 1991-ci ildə evləndilər. Toy zamanı Leslie'nin bir parçası Ovedan balıqçı tərəfindən tapıldı. Gölün araşdırma zamanı digər hissələr də aşkar edildi. Carla və Paul evləndikdən sonra Carla hər gün döyülməyə davam edirdi. Evləndikdən 10 ay sonra Paul Bernardo Carla'dan Leslie kimi birini tapmağını istədi. Beləliklə ərinin arzusunu yerinə yetirir və Kristen French adlı bir qızı tapır. Onun da 15 yaşı var idi. Bir katolik məktəbindən aldadılaraq evə gətirilmişdi. Carla da orada oxuyan tələbələr kimi geyinib Kristini aldada bilmişdi. Daha sonra onun da sonu digərləri kimi bitəcəkdi. Evə gətirilib edilən hər şey videoya çəkildi. Əvvəlcə Kristi xilas olmaq ümidi ilə istədiklərini etdi. Lakin onu Leslie Maffin'in videosuna baxmağa məcbur etdikdən sonra hər şeyi rədd etməyə başladı. O ölüm xəbərini bir neçə həftə əvvəl televiziyadan aldığı Leslie'ə kimin nə etdiyini orada görmüşdü. İmtina etməyə başlayanda sonu Leslie'dən fərqlənmədi. 1992-ci il belə pis işlərlə gəlib keçdi. Carla əri tərəfindən daha çox zorakılığa məruz qalmağa başladı. Lakin o hələ də onu buraxmırdı. Üzünə zərbələr almağa başlayanda 1993-cü ilin əvvəllərində evdən çıxıb valideynlərinin yanına getdi.
Carla evi getdiyi de ailesi tarafından korku ile karşılandı. Kızlarını dərhal Toronto'daki dayısının yanına gönderdiler. Bernardo'nun gelip onu yeniden tapacağından korkurdular. Ve bu arada Bernardo da deli olmağa başlamıştı. Carla'nın onu terk etmesi onu əqli cəhətdən qeyri sabit etmişti. O daha agresiv bir insana çevrilmişti. Hücumları arttıqca bölgede şübhəli oldu. Hücuma məruz qalan insanlar onun təsvirini verə bilmişdilər. Polis tezliklə bu adamı izləməyə başladı. Ondan DNT nümunəsi də almağı bacardılar. Lakin maliyyə çətinlikləri səbəbindən DNT nəticəsinin gəlməsi təxminən 2 il çəkəcəkdi. Həmçinin polis Bernardo'nun fəal olduğu bölgədə həm Leslie Maffey'nin qətlini, həm də Kristin French'in öldürülməsini müzakirə edərkən, çox çəkmədi ki, onların bu adam haqqında şübhələri daha da artdı. Hücumların baş şübhəlisi olan Paul Bernardo dərhal nəzarətə götürüldü. Hələlik heç bir qətl ittihamı irəli sürülmədi. Eyni zamanda bir grup şəxs Carla Homolka'nın evinə gedərək Kristen French'in saçını kəsib kəsmədiyini soruşdular. Çox dözə bilməyən Carla hər şeyi dayısına danışdı. Dayısı əvvəlcə vəkil tapdıqdan sonra polis bölməsinə yollandı. Eyni zamanda Paul Bernardo'nun da evi polis tərəfindən nəzarətdə idi. Hər iki qətlə aydınlıq gətirmək üçün dəlillər axtarılırdı. Uzun saatlar və günlərlə çəkən araşdırma heç bir nəticə vermədi. Bernardo təmizliyi çox yaxşı edildi. Kamera görüntüləri heç vaxt tapılmadı. Carla Bernardo'nun polislə əməkdaşlıq edərək etdiyi hər şeyi izah etdi. O özünün də qurban olduğunu bildirdi. Bu yolla prokurorla razılaşaraq 12 il həbs cəzası almağa razılaşdı. Lakin Bernardo'nu ittiham edəcək heç bir dəlil yox idi. Əllərində sadəcə Carla'nın dedikləri var idi. Dəstələr evdə axtarışı başa vurduqdan sonra Bernardo onlara öz əli ilə çəkdiyi xəritəni vəkilinə verərək video kasetlərin tapılmasına şərait yaratdı. Onun məqsədi Carla'nın cəzasını yüngülləşdirmək deyildi. Çünki Bernardo təkcə qətlə görə deyil, həm də zorakılığa görə mühakim olunurdu. 15 ay sonra vəkil Carla'nın razılığına yaxın görüntüləri məhkəməyə verdi. Görüntülərə baxandan sonra məlum oldu ki, Carla heç də qurban deyil. Video görüntüləri də sanki gördüyü işdən həzz alırdı. Artıq heç bir razılaşma yox idi. 25 il sonra şərti azadlığa buraxılması müzakirə edildikdən sonra Bernardo'ya ömürlük həbs cəzası verildi. Onların nə etdikləri gün kimi aydın idi. 1995-ci ildə məhkəmələr bitəndə onların hər ikisi həbsxanaya getdilər. 2005-ci ildə Carla Homolka yaxşı davranışına görə sərbəst buraxıldı. Onun sərbəst buraxılması mediada böyük əks-səda doğurdu. Onun həbsdən çıxması televiziyada canlı yayımlanmışdı. O azadlığa çıxandan sonra adını Dayla olaraq dəyişdirdi. Özü üçün yeni həyat qurmağa başladı. Sərbəst işlədiyi müddətdə ona nəzarət edən bir dəstə var idi. Daim dəstəyə hesabat verirdi. 2 gün harasa gedirdisə, 3 gün əvvəldən xəbər verməli idi. 2 il ərzində mətbuata çıxan bir xəbərlə onun evləndiyi və uşaq dünyaya gətirdiyi anlaşıldı. Carla bir daha heç bir cinayətə qarışmadı. Ən azından bu indiyə qədər bildiyimiz qədəri ilə məhduddur. O hal-hazırda yeni ailədə yaşayır. Burada ümumilikdə 3 övladı var. Paul Bernardo isə həbsxanada yaşamağa davam edir. 2018-ci ildə şərti azadlığa buraxılması tələb reddedildikdən sonra 2021-ci il üçün müraciəti də rədd edildi. O ömrünün qalan hissəsini məhbus kimi keçirməyə davam edir. Hazırda isə 58 yaşındadır. Dostlar, bu videoda Barbie ve Ken, yəni Carla Homolka və Paul Bernardo'nun gerçək həyat hekayesine qulaq astıq. Bu cür videoları bəyənirsinizsə kanalımıza abunə olmağı, videoları izlədikdən sonra bəyənməyi unutmayın.